Böyük oğlumun 6 yaşı var, qızımın 5 yaşı var, balaca oğlumun 4 yaşı var. Yəni bu dəqiqə onlara atanın ən lazım olduğu vaxt. Düz deyilmi? Yəni ola bilirsinizmi övladlarınızın yanında, yəni ata deyə çağırdıqda övladlarınızın yanında çata bilirsinizmi? Yəni ən azından özünüz çatdıra bilirsiniz. Siz manat cərimədə vaxtım keçmişdi, ayın 5-də qurtardı vaxtım. İmkanım olmadı 300 manat ödəməli idim cərimə. İmkanım olmadı deport eləməli idim. Çox ağır oldu, çox əməliyyatlar oldu. 5 dəfə əməliyyat olmuşam. Çox ağır əməliyyatlar olmuşam. 6 ay yarım tərpənmədən yatmışam. İndi vəziyyət elədir ki, imkan yoxdur. Gəlmişəm, ümid yerim var. Xalqımdan, imkanlı şəxslərdən kömək istəyirəm. İndi buradayam, övladlarım atamla anamın yanındadır. Yarı canım orada, yarı canım burada. Bəs yaxşı bu müalicənin qabağına keçən mane olan nədir qardaş? Mane olan odur ki, imkansızdır, imkanım yoxdur. Ay 4500 manatdır bir ay müalicəsi. Atam, anam hamısını mənim yolumda qoydular. İndi də vəziyyət belədir ki, yoxdur, imkanımız yoxdur ki, xalqımdan kömək istəyir.